Şəkirdə. Hazırda havalimanında mərhumun yaxınları, ailə üzvləri, dostları cənazəni qarşılayır. Cənazə son mənzilə yola salınmaq üçün atası evinə aparılır. Hazırda görüntüləri sizə şərhsiz təqdim edirik. Mərhumun harda və nə zaman dəfn olunacağı barədə ictimaiyyətə ətraflı məlumat veriləcək. Qeyd edim ki, Aygün bəylər 22 avqust 1975-ci ildə Bakıda anadan olub. O, ilk incəsənət təhsilini Səttar Bəhluzadə adına Mədəniyyət Sarayında incəsənət məktəbinin nağara sinifi üzrə alıb. Mərhum sənətkar bugünə kimi Azərbaycanla yanaşı dünyanın bir çox ölkələrində solo konsertlər verib. Elə axırıncı solo konserti də paytaxt Bakıda baş tutub. Bundan sonra səhətində yaranan problemlə bağlı Ankara'ya yola düşüb, müalicə üçün Ankara'ya yola düşüb. Bir daha qeyd edim ki, əməkdar artist Aygün bəylər dünən Ankara şəhərində onkoloji xəstəlik səbəbiylə vəfat edib. Onu da qeyd edim ki, 2002-ci ildə Aygün bəylər Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Azərbaycanın əməkdar artisti fəxri adına layiq görülüb.